Ukrayna prezidenti Vladimir Zelenski işğaldan azad edilen Xersona səfər edib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Şəhəri azad edən hərbiçilərlə görüşən Zelenski ordunun irəlilədiyini qeyd edib. Biz ölkəmiz üçün sülhə hazırıq deyən Ukrayna prezidenti həmçinin NATO və digər müttəfiqlərə dəstək üçün təşəkkür edib. O, Ukraynaya verilən reaktiv artilleriya sistemlərinin Kiyev üçün böyük əhəmiyyət kəsb etdiyini qeyd edib. Zelenskinin çıxışından az sonra yaxınlıqdan artilleriya atəş səsləri eşidildiyi bildirilir. Так у нас получается. Будем начинать. А я же тем самым я. Не, я все честно. Важливо будет, важливо все же рискуют. И спойлеры рискуют. Что-то я на журналиста рискую, потому что також тут мы говорим про Херсон. Мне здається, треба говорити тут и підтримувати Херсонці. Підтримувати людей, щоб вони відчували не просто, чи не просто неправильно сказати, не тільки ми про це говоримо, не тільки ми обіцяємо, а ми реально повертаємося, реально піднімаємо наш прапор. Ну і хочеться, я скажу вам, ще по-людськи дуже хочеться якось такої емоції, енергії від людей отримати. Це також важливо, мотивує. Так ви вже пробували комісію? Ні.